Salam, axşamınız xeyir, hörmətli həmvətənlərim, azərbaycanlılar. Ən birinci sizə idmançıları dəstəkləyirəm. Çünki doğrudan da mən bunu gözləyirdim Çünayevdən. Çünki mən həmişə demişdim ki, hər kəsin qapısı döyüləcək. Və qapılar döyülür. Bunu bilirsiniz ki, qapılar döyülür, amma mən deyirdim ki, diktatorun yanında yer almayın, gözəl idmançılar. Çünayev qardaşımız bir çempionatda 500 min, 700 min pul söz verilirdi, güya ki alıb. Amma mən əminəm ki, çıxıb özü desə də belə, bilirəm ki, o qədər pulu ona verməyiblər. Çünki diktator həyatında hər hansı bir idmançıya o qədər pulu verməz. Amma bugünkü çıxışı Çünayevin məni doğrudan da qürurlandırdı. Çünki o özü üçün bu çıxışı etmirdi. Öz dostları, idmançı, Azərbaycanın milli dəstəsi, güləş dəstəsi olaraq onların adından çıxış edirdi. Və doğrudan da halal olsun. Mən bunu əslində gözləyirdim ondan. Niyə gözləyirdim? Ona görə ki, hər bir insan vicdansız deyil. Hər bir insan vicdanı ilə kompromisə getmir. Ona görə də mən Çünayevdən bunu gözləyirdim. Çünki o öz gücü ilə, öz cəsarəti ilə o medalları qazanırdı. Və bu o deməkdir ki, o öz yoldaşların, öz dostların dəstəkləməlidir. Mən sizə bir şey demək istəyirəm ki, bütün diktaturalarda bu belədir. Bunu bilin. Heç də özünüzü aldatmayın. Hər kəsin, hər bir nazirin qapısı döyüləcək. Bunu yenə təkrarlayıram. Qapılar döyüləcək. Çünki diktatura dediyiniz bir şey heç vaxt istəməz ki, kimsə o ölkədə diktatorun özündən və ailəsindən başqa azad olsun. Hər kəs diktatordan asılı olmalıdır. Və diktatorun özü hər şeyi kontrolda saxlayır. 100% bilir ki, ölkədə hər hansı bir idmançı ya biznesmen azad olarsa, o onun üçün yaxşı olmaz. Və İlham Əliyev şəxsən hər şeyi öz kontrolu altında saxlayır və bilir ölkədə baş verənləri. Mən sizi əmin edirəm ki, bilir. Çünki diktatorlar öyrənin, oxuyun. Bütün diktatorlar necə olublar. Sizə bir misal gətirəcəm. Məsəl üçün, Sovet İttifaqının vaxtında yaşlı nəsil bilər. Yuri Vlasov deyilən ştangist idmançı Yuri Vlasov var idi. Və onu həmişə Arnold Schwarzeneggerlə müqayisə edirdilər. Güya Yuri Vlasov belədir, Yuri Vlasov Arnold Schwarzeneggerdən güclüdür. Sovet İttifaqının ən güclü idmançısıdır. Doğrudan da eyli idi. Amma fikir verin. Biz də, məsəl üçün, gənclər, 90-cı ilin gəncləri, 90-cı illərin. Schwarzenegger, yəni ki, görürdük ki, bu adam kinoda çəkilir. Yuri Vlasov da KGB-nin kontrolu altındaydı, diktatorun. Və indi bugün, bilmirəm, Yuri Vlasov indi dəqiq bilmirəm, yaşayır ya yaşamır. İndi bugün Arnold Schwarzenegger hardadır? Azad ölkənin idmançısı, azad Amerikanın idmançısı. Və Yuri Vlasov hara getdi, nə oldu? Bütün idmançılarımız o gündüydü. Sovet İttifaqını durmadan tərk edirdi idmançılar. İndi də Azərbaycanda. Görün nə günə qalmışıq. Mən bütün gün özümə gəlməmişəm. Ki, su belə tapmır idmançı, idman zalında su, içməyə su tapmır. Masajistlər qaçıb, idmana yardım edən insanlar, idman üzrə işçilərin hamısı qaçıb ölkədən. Görün, bunun hələ davamı gələcək. Amma bizim dövlətimiz nə edir? Bizim dövlətimiz nə edir? Ərəb ölkə hələ utanmadan da deyirlər, utanım yerinizə. Utanmadan da deyirlər ki, biz 6-7 Ərəb ölkəsinin idmançısını öz hesabımıza Azərbaycan şotun verib gətirir. Və bugün bütün Avropa stadionlarında, meydançalarında Sokar'ın reklamı var. Sokar'ın reklamına bilirsiniz nə qədər milyonlar gedir. Onu, o loqonu ora asmaq üçün nə qədər milyonlar xərcləyirlər. Siz bilir misiniz onu? Bu o deməkdir ki, həmin o ac idmançılarımız var, hansı ki 2 həftəyə, 3 həftəyə dünya çempionatı olacaq, onların bir futbolkası yoxdur belə əyninə qeyməyə. Amma Land of Fire, nə bilim nə Azərbaycan, İspaniyanın futbol komandasının əynindədir. Milyonlar xərclənir. Ya bu xərclənmir, bu büdcəmizdən oğurlanır.
bu pulların hamısı oğurlanır və bütün bu oğurluqların arxasında dövlətin başçısı durur. İnanın mənə. Deməyin ki, özü yaxşıdır, ətrafı pisdir. Ətrafı pis olan adam bilməlidir ki, bunun ətrafı pisdir və İlham Əliyev necə hakimiyyətə gəlib? Bunu hamınız bilirsiniz. Durmadan ölkənin idmançıların, şairlərin, yazıçıların, nazirlərin hamısını sındırır. Hamısını sındırır. Ancaq və ancaq öz hakimiyyətini, şəxsi hakimiyyətini əldə saxlamaq üçün. İdmançılarımız, gözəl idmançılarımız. Bu, yəni, doğrudan da acınacaqlı bir durumdur. Mən biraz çox belə emosional danışıram. Çünki idmançı dilənçi deyil. İdmançılar küçələrdə pul dilənməməlidirlər. İdmançılar nələrlənsə məşğul olmamalıdırlar. Əgər dövləti təmsil edirsə bu idmançı, diktatordan nəsə ummamalıdır. Çünki o, Azərbaycanın bayrağını qaldırır. Və Azərbaycanın bayrağı o deməkdir ki, bu dövlətin bayrağıdır. Bu dövlətin prezidenti də canla başla bu dövlətə qulluq eləməlidir öz maaşına. Və idmançısı da, əgər dövlətin milli komandasındadırsa, o idmançılara şərait yaranmalıdır. Ən azından maaş verilməlidir. Yoxsa bir dəfə bir çempiona 300 min, 200 min söz verib verilmir və sonra da onları ac qoymayın. Vicdanınız olsun. İdman nazirinin belə qapısı döyüləcək. Çünki bunların hamısı elə bilirlər ki, ölkə talan olur, talanlayırlar, yığırlar. Sonra da işdən çıxardacaqlar, harasa indi hansı ölkəyəsə bir villa alıb, nə qədər, nə hansısa banka biraz pul qoyub, yenə mənə yetər. Yenə gəlib çıxır oraki dövlətə dövlət kimi baxmırlar. Talan üçün, talan etmək üçün bir dənə obyekt kimi baxırlar. Ya bu qədər vicdansızlıq olmaz. İdmançılara şərait yaradılmalıdır, idmançılar reklamlarda iştirak eləməlidir, yoxsa diktatorun əlinə baxmamalıdır. Ya bunu bilin. İndi 5-6 idmançı var ortada ən yüksək səviyyədə, onlara imkan yaradılıb, gedirlər, universitetdə oxuyurlar, diplomalar. Ya o diplomu aldınız nə olacaq? Ya sən gedib polis məmuru oldun nə olacaq? Yenə də rüşvətə baxarsan. Yenə də insanları soymaqla məşğul olacaqsan. Ona görə vicdanlı idmançılar buna hazır olmalıdırlar. Vicdanlı idmançılar bunu qəbul etməməlidirlər. Haqqını istəməlidir. Bütün insanlar, bütün vətəndaşlar haqqını istəməlidir. Çünki yaşadığın məmləkətdə, yaşadığın dövlətdə sənin haqqın var. Doğuldunsa, sənin atan, anan o ölkədə vergi veribsə, o ölkə üçün nəsə eləyibsə, səni doğub dünyaya gətiriblərsə, sənin artıq haqqın var. Çünki 18 yaşına çatanda səni əskərliyə aparır. Nə bilim, qızlarımız müəllim olurlar, dərs deyirlər. Bunun hamısı dövlətin qayğısıdır insanlara. İdmançılarımızı hər tərəfli dəstəkləyirəm və yenə xahiş edirəm ki, diktatorun yanında yer almayın, ədalətli olun və bütün haqqı pozulan idmançıların haqqını qorumağa hazır olsun bütün idmançılar. Öpürəm sizi, gözəl idmançılar və mənim sözlərimi yadınıza salın. Mən 5 ildir, 6 ildir deyirəm ki, hamının qapısı döyüləcək. Bütün azərbaycanlıların qapısı döyüləcək. Hətta bax görürsünüz, bir ildir maaş ala bilmirlər. Bir ildir bunların qapısı döyülür, bunlar deyirlər, yox, qonşunun qapısı döyülür. Yox, hamımızın qapısı döyüləcək, əziz mənim həmvətənlərim. Eşidin, nə olar? Biraz eşidin, haqqınızı istəməyi bacarın. Sizə böyük hörmət olacaq. Diktator tərəfindən belə hesablaşmağı sizə, hesablaşacaqlar sizinə. Nazir olsun, icra başçısı olsun, JEK müdürü olsun, hər hansı bir adamın qarşısında susmayın. Nə qədər susmasaq, bir o qədər haqqımızı çox ala biləcəyik. Çünki bizə hər şey layiqdir bizim ölkəmizin vətəndaşlarına. Avropa kamplarında bir qarın çörək üçün yetim kimi qalmaq bizim xalqımıza yaraşmaz. Bizim zəngin dövlətimiz var. Başa düşürsün, ölkəni durmadan tərk etməklə biz heç nəyə nail ola bilməyəcəyik. Deyəcəklər, sən niyə oturmusan Avropada? Mən 30 ildə Avropada yaşayıram. Sovet İttifaqının vaxtından Avropada yaşayıram. Mən Azərbaycanı tərk edəndə mənim 16 yaşım varıdır. Mənə baxmayın. Mənim yazığım gəlir bu Avropa kamplarında bir qarın çörəyə axtaran, nə bilim, oturum üçün 100 oyunlara girən, nə damarın kəsən. Ya budurmu sənin vətəndaşın? İlham Əliyev, sənə deyirəm, sən Azərbaycandan qaçırdırsan millətini. Budurmu qayğı ölkəmizə, vətənimizə? Nəysə, öpürəm sizi çox. Sağ olun, axşamınız xeyrə qalsın, gecəniz xeyrə qalsın. Çox sağ olun.